Demokratik ölkələrdə dövlətin idarə olunmasında iqtidar qədər müxalifətin də rolu olur. Bəs Azərbaycanda necə? Xalq bu gücü hiss edirmi? Objektiv TV-nin Xalq nə deyir verilişinin bugünkü sualı isə belə olacaq. Azərbaycanda müxalifət partiyalarının liderlərindən kimləri tanıyırsınız? Tanımıram, valla heç kimi tanımıram. Deyirəm, heç kimi tanımıram. Dövlətimiz yaxşı dövlətdir, onu deyə bilərəm. Allah razı olsun. Hökumətimizdən şərait var, pensiya alıram. Bundan yaxşı söz nə deyə bilərəm? Pensiya yaxşıdır, hökumətimiz yaxşıdır. Sağ olsun İlham Əliyev, cəmaatı bu cür şərait yaradıb. Mən onu deyə bilərəm, yaxşı. Müxafilətdə və tanımıram, valla neynirəm, müxafilətlə oturub durmuram. Mən ancaq dövlət adamlarını tanıyıram. Ulan oturdurum. Yaxşı da, özüm dövlət işində işləmişəm, hökumətdə, indi də işləyirəm. Yaxşı barədə deyirəm, yaxşıdır, şükür alın. Ölkəmiz yaxşıdır, rəhbərliyimiz yaxşıdır. İlyas İsmayılov, Sərdar Cəlaloğlu, sonra yanıma düşən deyim sizə bir Sabir Rüstəm Xanlının partiyası və s. Müxalifət liderlərindən kimi tanıyırsınız? Müxalifətdən heç kəsi. Açığı heç kimi. Mən yapın üzvüyəm. Müxalifətdən tanıdığım yeganə insan varsa, o da Müsavat Partiyasının sədridir, İsa Qəmbər. Yəni, belə şəxsən tanımıram. Belə televizorda görmüşəm. Çox gözəl insandır. Müxalifət liderlərindən heç kimi tanımıram. Az çəkmək istəmirəm sadəcə olaraq. Etibardır. İsa Qəmbəri. Başqa Əli Kərimlidir deyəsən. Başqa. Valla belə hamını tanıram, mən Müsavatla özüm oxuyuram qəzeti. Müxalifət liderlərindən nə bilim, Saqıq tanıyıram, İsa Qəmbərdir, nə bilim, Borusi nədir. Etibar Məmmədovçu, nə bilim. Elçivəyi tanıyırdım rəhmətli. Elə, lider kim olar? Etibar. Elçivəy millətimizin fəxri olub da, yaxşı kişi olub, sağ olun. Etibar. Sonra, nə biləm, yadından çıxıblar. Xeyr, heç kim. Müxalifət liderlərindən Etibar babayıq. Başqa, qoyun fikirləşim. Onlarla maraqlanmıram, ona görə. Əli Kərimi. İsa Qəmbə, mələ bular etmişsin, əsr can. Heç kim. Siz müxalifət liderlərindən kimi tanıyırsınız? Mən Azərbaycanlı bilmirəm. Heç kimi. Mən heç kimi. Mən tanımıram. Dördüm. Pənah Əliyev, Əli Kərimli, İsa Qəmbər, bunlar rəhbərlərdir. Biz görmürük onları, nə özləri, nə fəaliyyətini. Siz müxalifət liderlərindən kim tanımsınız? Valla biz, necə, nə dedin? Bu, belə yerli şey eləmək, görüm, kim nə? Müxalifət liderlərindən kim tanımsınız? Başqasına söz zəhmət olmasın. Əli Kərimovu, İsa Qəmbəri, Mir Mahmudu, tanımılır, kifayət qədər də məlumdurlar, amma ki, hələ-hələdə iqtidar yönümlü insanam deyə mən onlara daha çox üstünlük verirəm. Heç valla tanımıram, heç tanımaq da istəmirəm. Siz müxalifət liderlərindən kimləri tanıyırsınız? Heç kəsə. İsanı, Musanı, nə bilim. Müxalifət liderlərindən heç kimi? Mən siyasətlə maraqlanmıram. Heç kimi. Yox, mənim belə marağım yoxdur. Müxalifət liderlərindən, çollardan qalan var ki, tanıyaq. Etibar bəydi, sonra Fazıl Qəzənfəroğlu da onlardan idi, elə, yox? Dəsən, sonra qoy görüm, bir də kim idi?
Elçi bəydi də rəhmətlik, sonra qoy görüm bizə. Yadımdan çıxdı, adlarını bilirdim, yadımdan çıxdı, sorarlar kimdir görənim. Xalifət. Hə, nədir o oğlu kişinin adı? İsa Qəmbər. Sonra kimdir? Qəbrətən bəhsidir.